Noyabrın 6-sı gün ərzində və 7-sinə keçən gecə Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin mövqeylərini və yaşayış məntəqələrimizi müxtəlif atıcı silahlar, top və minatanlardan atəşə tutub. Döyüş əməliyyatları müxtəlif intensivlikdə əsasən cəbhənin Ağdərə, Ağdam və Xocavənd istiqamətlərində davam edib. Düşmən cəbhənin bəzi sahələrində şəxsi heyət və hərbi texnikada itkilər verərək geri çəkilməyə məcbur edilib. Cəbhənin Ağdərə istiqamətində Ermənistan Silahlı Qüvvələrinin 5-ci dağıtıcı alayının müdafiə sahəsində döyüş mövqələrinin artilleriya ateşinə tutulması nəticəsində şəxsi heyət arasında ölən və yaralananlar var. Düşmənin bir neçə avtomobil texnikası və minatan qurğusu sıradan çıxarılıb. Azərbaycan ordusu bölmələri tərəfindən həyata keçirilən əməliyyat nəticəsində düşmənin 6-cı dağıtıcı alayının 1-ci taborunun bölmələrinin şəxsi heyəti arasında itkilər var. Düşmənin D-30 artilleriya divizyonunun 3-cü bataryasının topları da sıradan çıxarılıb. Hazırda cəbhənin bütün istiqamətlərində döyüş əməliyyatları davam edir.